Təsərrüfatın iqtisadi inkişaf yolları. Təsərrüfatın inkişafı üçün müxtəlif yollar mövcuddur. Təsərrüfatın inkişafının ilkin vaxtlarında iqtisadi və maliyyə imkanları məhdud olduğu hallarda həyata keçirilməsi qarşıda duran iki proqramdan biri seçilir. Bu zaman ehtiyatda qalan layihə isə alternativ dəyər hesab olunur. Məsələn, iqtisadi rayonda ya ölkədə, ya kənddə hər hansı bir bitkinin becərilməsinə üstünlük verilir. Ehtiyatda qalan, əkilməsi nəzərdə tutulmayan bitki isə alternativ dəyər hesab edilir. Bu proses Azərbaycanda ən çox, Naxçıvan Muxtar Respublikasında həyata keçirilmişdir. Belə ki, məsələn, qarşıda iki mühüm vəzifə durur. Buğda mı çox əkilməlidir, üzüm mü çox əkilməlidir? Bunlardan biri daha faydalısı, daha lazımlısı həyata keçirilir, digər layihə isə ehtiyatda qalır. Ehtiyatda qalan layihə alternativ dəyər hesab olunur. Bu halda daha tez başa gələn, öz məsrəflərini tez ödəyən, daha çox gəlir gətirən, kənd təsərrüfatı bitkisi ya sənaye müəssisəsi irəli çəkilir. Ehtiyatda qalan isə alternativ dəyər adlanır. Müəyyən vaxt keçdikdən sonra bir çox hallarda yerli tələbatın ödənilməsi və ya təsərrüfatın sahə strukturunu təkmilləşdirilməsi lazım gəlir. Bunun üçün hazırda istehsal edilən məhsullar və ya göstərilən xidmətlərdən əlavə yenilərinin də istehsalına, yaradılmasına zərurət yaranır. Bu halda əvvəldən istehsal olunan, əvvəldən yaradılan müəssisələr də fərqli olaraq yenilərinin də yaradılmasına zərurət yaranır. Bunun üçün əvvəlcə istehsal olunan məhsullarda, onların istehsalında müəyyən məhdudiyyətlər yaranır. Bu zaman yenilərinin də istehsalına zərurət yaranır. Bu da alternativ seçim adlanır. Məsələn, tutaq ki, müəssisədə çoxlu miqdarda çörək bişirilirdi. Hiss olunur ki, çörək artıq bişirilir. Bu zaman çörək istehsalı nisbətən azaldılır, əvəzinə şirniyyat da bişirilir. Bu alternativ seçim adlanır. Azərbaycanda bu vəziyyət ən çox Naxçıvan Muxtar Respublikasında daxili tələbatı ödəmək üçün həyata keçirilmişdir. Müəssisədə istehsal edilən məhsulların artırılması üçün əlavə xərclər də çəkilir. Bu məhsulların əlavə gəlirlər əldə edilməsinə, yeni satış bazalarının əldə edilməsinə xidmət edir. Bu zaman çəkilən xərclər son hədd xərclər adlanır. Son hədd xərclərin çəkilməsində məqsəd əlavə məhsul vahidinin istehsalı üçün olunan gəlirlərin artırılmasıdır, xərclərdir. Müəyyən bir əlavə və yeni məhsul istehsalı başlandıqdan sonra əldə edilən üstünlük və ya əlavə fayda son hədd fayda adlanır.